Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti Katibliyinin rəisi Eldar Əmirovun həbsinin təfərrüatları məlum olub. Kanal 13 Lentaza istinadən xəbər verir ki, Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən saxlanılan Eldar Əmirov barəsində çoxsaylı şikayətlər olub. Şikayətlərin əsasən Eldar Əmirovun işə düzəltmək adı ilə pul yığması ilə bağlı olduğu deyilir. İddia olunur ki, o pulla işə adam düzəldirmiş. Lakin Eldar Əmirovun başqa əməllərinin də üstünün açılacağı istisna edilmir. Daha bir məlumata görə Eldar Əmirov barəsində artıq məhkəmə qərarı var. Belə ki, Nərimanov rayon məhkəməsi Eldar Əmirov barəsində 30 sutka həbs qərarı çıxarıb.